Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsfahan'da İran Müdafiə Nazirliyinin obyektinə hücumla bağlı ilkin araşdırma göstərib ki, hücuma görə məsuliyyət İsraildir. Oxu24.com İSNA'ya istinadən xəbər verir ki, bunu İslam Respublikasının BMT'deki daimi nümayəndəsi Amid Səyid İravani deyib. İlkin araşdırmanın nəticələri göstərir ki, Siyonist rejim İsfahan şəhərində Müdafiə Nazirliyinin obyektinə edilən terror aktına görə məsuliyyət daşıyır. Bu rejimin hərəkətləri beynəlxalq hüquqa ziddir və pislənilir, deyə İravani çıxışında bildirilib.